Sərhədlər açıldıqdan sonra Azərbaycana səfər edəcək. Turistlər Qarabağın və Şuşanın gözəlliklərini və tarixini görmək üçün mütləq oranı ziyarət etmək niyyətindədirlər. Dubayda keçirilən Ərəb Səyahət Bazarı 2021 Beynəlxalq Turizm Sərgisinin iştirakçılarının planları belədir. Dubayda mayın 16-dan start götürən Ərəb Səyahət Bazarı 2021 Beynəlxalq Turizm Sərgisində Qarabağın turizm potensialı haqqında geniş məlumat verilib. Ali Baş Komandanın rəhbərliyi ilə 44 günlük vətən müharibəsindəki şanlı qələbəmiz nəticəsində azad olunan torpaqlarımızın turizm imkanları ziyarətçilər tərəfindən böyük maraqla qarşılanıb. Mən Azərbaycana ən qısa zamanda səfər etmək istərdim. Sizin ölkənizin insanları və mədəniyyəti haqqında çox eşitmişəm. Yeməklər də möhtəşəmdir. Bizə məlumat verilib ki, yaxın zamanda Qarabağ adlı yeni destinasiya olacaq. Yəni, həmin yerlər turizm mərkəzinə çevriləcək. Ailəmi də götürüb səyahət etmək istərdim. Eyni zamanda Şuşa və şəhərin mədəniyyəti haqqında da məlumat aldıq. Mən Azərbaycanda çox olmuşam. Demək olar, bütün regionlarını gəzmişəm. Yeni istiqamət olan Qarabağ və Şuşa haqqında öyrəndim. Şəkillərinə baxdım, çox gözəl təbiəti var. İşğaldan azad edilmiş torpaqlarımızın turizm potensialı həm daxili, həm də beynəlxalq turizm inkişafı baxımından yüksək qiymətləndirilir. Qarabağın yeni turizm istiqaməti kimi dünyaya tanıdılması xüsusi önəm kəsb edir. Mənim beynəlxalq marketing PR şirkətim var. Çox cəlbedici ölkəniz var. Mən 3 il öncə xanımımla birlikdə Azərbaycanda olmuşam. İnsanların münasibəti çox yaxşı idi. Biz Azərbaycanla əməkdaşlıq edirik. Ərəb ölkələrindən, xüsusilə Bəhreynlə və Səudiyyə Ərəbistanından Azərbaycanın müxtəlif regionlarına səyahət üçün müraciətlərimiz olur. Turistlər Bakıya, Qəbəliyə, Qubaya səfər etmək istəyir. Yeni istiqamət olan Qarabağ bölgəsi və Şuşa şəhəri də maraq doğurur. Dövlət Turizm Agentliyinin və Azərbaycan Turizm Bürosunun təşkilatçılığı ilə ölkəmiz sərgidə 100 kvadrat metrlik sahəni əhatə edən milli stend də təmsil olunur. Mayın 19-una dək davam edəcək sərgiyə dünyanın müxtəlif ölkələrindən ümumilikdə 39 minə yaxın ziyarətçi, 2500-dən çox iştirakçı qatılıb. Xəyalə Məmmədova, xəbərlər.